Salam, hər vaxtınız xeyir olsun. Biləcəkdə yeni bir həyətin satışa çıxarılıb. Bu ev yerləşir Dəmir Yol Poliklinikasının yaxınlığında. İki otaqdan ibarət evdir. Bu isə mətbəx hissəsidir. İki otaqdan ibarətdir. Sağda bir otaq yerləşir burada. Tam təmirli vəziyyətdə. 20 kvadrata yaxın. Otağın kvadratı. Solda isə yenə bir otaq var. Eyni ölçüdə. Tam təmirli. Hər iki otaq 20 kvadrat metrdən ibarətdir. Üstədə həyətidir. Sanitar qovşaq bu üstədə yerləşir. Tam təmirli vəziyyətdə. Tam təmirli vəziyyətdə. Evin için qiyməti qoyulub, kombi bu hissədə yerləşəcək. Hal-hazırda təmir işləri gedir burada, son tamamlama işləri gedir. İçin qiyməti qoyulub, 38 min manat. Çox gözəl bir yerdə yerləşir bu ev. Real alıcı üçün endirim olunacaq. Yaxınlıqda 2 orta məktəb, 2 uşaq bağçası, ticarət obyektləri və digər yaşayış obyektləri var. Küçə yolları asfaltdır. Çox səfərli bir variantdır, gözəl bir yerdə yerləşir. Əlavə məlumat almaq istəyən olsa, bizim ekranda nömrəmiz qeyd olunub. Bu nömrə ilə əlaqə saxlayın, biz sizə ətraflı məlumat verərik. Əgər sizin də eviniz, torpağınız, mülkünüz varsa, satmaq istəyirsinizsə, bizim qeyd olan nömrələ əlaqə saxlayın. Biz bu işdə sizə yardımcı olalım. Sağ olun, bu günə bu qədər.